Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci riyaziyyat dərsliyi kitabından səhifə 68-də olan məsələlərin izahını verəcəm. Mövzumuz kvadrat tənliklərin tətbiqi ilə məsələ həll edir. 8-ci məsələyə baxaq. Deyir ki, nərmin düzbucaqlı formalı baxçanı gah diaqonalı, gah da perimetri boyu piyada gəzir. O diaqonal boyu bir küncdən digərinə 15 metr, perimetr boyu bir dövrədə 42 metr yol gedir. Baxçanın ölçülərini tapın. Deməli, bir dənə bu şəkildə düzbucaqlı çəkək. Deyək ki, baxçamız belədir də budur. Enini x, uzunluğunu bir y ilə işarə edək. Onda diaqonal uzunluğu nə qədər olacaq? Biz əslində diaqonalın uzunluğunu bilirik. Çünki nəyə görə deyir? O diaqonal boyu bir küncdən digərinə 15 metr yol gedir. Deməli, bir küncdən digərinə, bax, bu diaqonalın uzunluğu 15-ə bərabərdir. Və biz Fagor teoreminə əsasən deyə bilərik ki, bax, burada bir düzbucaqlı üçbucaq yaranır da bu şəkildə. Bu diaqonal, bu düzbucaqlı üçbucağın hipotenuzudur. Və Fagor teoreminə görə x kvadratı ilə y kvadratının cəmi 15-in kvadratına bərabərdir. Bunu bilirik. Bir də perimetr boyu 42 metr yol gedirsə bir dövrədə. Perimetr nəyə bərabərdir düzbucağından? 2 vurulsun x üstə gəl y. Deməli, perimetr neçədir? 42-dir. Onda buradan x üstə gəl y cəmi neçədir? 42 bölünsün 2, 21-ə bərabərdir. Və biz buradan x ilə y-in cəminin də 21 olduğunu müəyyən etdik. Onda burada deməli, x-ın əvəzləməsini versək, x bərabərdir 21 çıx y yazsaq və bu x əvəzləməsini gətirib burada x-in yerinə yazsaq, aha, bu şəkildə y kvadratı bərabərdir 15-in də kvadratı eləyir 225-ə. Bax, burada bir kvadrat tənlik əldə eləmiş oluruq. Gəlin bunu sadələşdirək əvvəlcə. Bax, müxtəsər vurma üstünə görə bunu açıram. 21-in kvadratı 441 çıxılsın. 21 y vurulsun 2-yə. 42 y üstə gəl. Y kvadratı üstə gəl. Bu y-in kvadratı bərabərdir 225-ə. Daha sonra y kvadratı üstə gəl, y kvadratı eləyir 2y kvadratı. Çıxılsın 42y. 225-də işarəsini dəyişib sol tərəfə keçirsək, 441-dən 225-i çıxırıq. Qalır deməli 6, 1, 216 bərabərdir 0-a. Buradan da hər tərəfi 2-yə bölək, birinci sadələşdirmək üçün. Y kvadratı çıxılsın 21y üstə gəl 108 bərabərdir 0-a. Və diskriminantı yazırıq. Diskriminant bərabərdir. B-nin kvadratına, B21-də kvadratı 441 çıxılsın. 4 vurulsun 108-ə. Eləyir deməli 432. Fərq elədi 9. Fərq elədi 9. Y1-i tapaq onda. B üstə gəl, kök altda diskriminant. Diskriminantımız 9-u, 9-dan kök 3 çıxır, bölünsün 2-yə. Bu da bərabərdir 24 bölü 2, 12. Y2-ni tapıram, 21 çıx, 3 bölünsün 2. Bu da eləyir deməli 18 bölü 2, 9. Aha, Y-in 2 qiymətini tapdıq, 12 və 9. Onda X-i də tapa bilərik də. Y 12 olanda x olur deməli 21 çıxılsın 12, 9-a bərabər olur. Y 9 ola bilməz. 9 götürmürük. Nəyə görə? Çünki Y 9 olsa x olur 21 çıx 9, 12 olur. Və düzbucaqlının eni uzunluğundan uzun olmuş olur. Çünki biz x-i en götürmüşük axı. Y-i uzunluq götürmüşük. Ona görə də Y-X-dan uzun olmalıdır. Və tapdıq ki, deməli, baxçanın ölçüləri 9-un 12-yədir. Yəni, eni 9, uzunluğu isə 12 metrə bərabərdir. Belə, baxaq 9-cu məsələyə. 9-cu məsələdə deyir ki, ağzı açıq yeşik düzbucaqlı paralelepiped formasında olub, hündürlüyü 0,5 metrdir. Bax, bu hündürlüyüdür də.
Bunlar hündürlüğüdür. 0 tam onda 5 metredir. Eni ise uzunluğunda 2 defa küçüktür. Uzunluğu onda 2'yi kıstırsa eni de x'tir. Yeşiğin yan səthinin sahəsi, yəni yan üzlərinin sahələri cəmi, oturacağın sahəsindən 1,8 kvadrat metr böyükdür. Baxaq görək yan üzlərinin sahələrinin cəmi nə qədərdir? Bax bu üzü deməli, bu üzündən 2 dənədir bu şəkildə düzbucaqlı. Biri bu tərəfdə, biri də arxa hissədə. Sahəsi nədir bunun? Sahəsi uzunluq 2 kıstır. Hündürlük de yani bu düzbucaqlıda 0,8'dir. Yani 0,5'dir daha doğrusu. Eləyir neçə? 0,5'i 2'ye vuranda 1 eləyir. Bir de yazmırıq x. Bundan 2 dənə daxil. Olur neçə? X üstə gəl x. Bunlar. Bir de diğer tarafa bak. Burada yaranan yan tarafa baxaq. Oturacak bu ise x'tir. Yine de hündürlüğü 0,5'tir. X'i vururam 0,5'e eləyir 0,5 x. Bundan da 2 dənədir. Biri bu tərəfdə, biri de bak bu tərəfdə. Ona göre de olur 0,5 x üstə gəl 0,5 x. Deməli yan səthinin sahələri cəmi oldu. 2 x, bu da x, 3 x. Oturacağın sahəsi nə qədərdir? Bəs oturacağı necədir? Bax bu oturacaq belə deyək, oturacaq uzunluğu 2x, eni x olan bir düzbucaqlıdır. Onda sahəsi nə qədər olur? Deməli sahəsi olur 2x vurulsun x-a. 2x vurulsun x-a. Bu da eləyir 2x-in kvadratı. Oturacağın da sahəsi deməli 2x kvadratıdır. Onun yan üzün sahələri cəmi deyir oturacağın sahəsindən 1,8 kvadrat metr böyükdür. Onda belə deyək də yan səthinin sahələri cəmi bərabərdir. Oturacağın sahəsi üstəgəl 1,8. Aha, belə bir kvadrat tənliyi aldıq. Onda buradan biz gəlin x-i müəyyən edək. Aha. Diskriminant nəyə bərabərdir? B kvadratı, 3'ün kvadratı 9, çıxılsın 4AC. 4'ü 2'ye vuranda 8, 8 de 1,8'e vururam, eləyir 8,64. Fərq elədi 0,36. Buradan x1'i tapıram, B plus 0,36'dan kök 0,6 çıxır, bölünsün 2A'ya. A da 2'dir de, 2 vur 2'ye. 4, 3,6 bölünsün 4 eləyir 0,9. X 2'ni tapsaq 3 çıxılsın 0,6 bölünsün 2 vur 2 yəni 4'e. Bu da eləyir 2,4 bölünsün 4 elədi 0,6. X'a uyğun 2 dənə qiymət tapdıq. 0,9 və 0,6. Görək hansı ödüyür bizim şərti. 0,9 və 0,6 aldıq. 0,9 olsa ölçülərimiz necə olacaq? Uzunluq 2 kısıda. 2 vurulsun 0,9 eləyəcək 1,8 uzunluq. En 0,9'da elə x götürmüşdük. Hündürlük nə qədərdir? 0,5. 0,5. Bu deməli x 0,9 olanda qiymətidir. Bir də var 0,6. 0,6 olanda isə hündürlük yenə 0,5-dir. Uzunluq 0,6-nı 2-yə vuran 1,2, eni də 0,6 olur. Deməli burada 2 ölçülərə baxacağıq. Birinci ölçü 1,8'in 0,9 hündürlükdə 0,5. Bu halda həcm nəyə bərabərdir? Həcmi tapaq. Deməli həcm bilirik ki, eni vursun, uzunluğu vursun, hündürlüyü hasil edirəm. Elə 1,8'i 0,5'e vuraq. Eləyir deməli 49, 0, 0. 0,9. 0,9'u da vururam 0,9'a. Eləyir deməli 0,181. Bu deməli bir haldır. Ölçülərimiz olur bu şəkildə. Həcm də olur 0,181 kub metr.
İkinci vəziyyətdə isə deməli ölçülər olur 1,2 vurulsun 0,6 vurulsun 0,5. İkinci vəziyyətdə isə həcmi hesablasaq 1,2-ni 0,6-ya vururuq 0,72. 0,72-ni də 0,5-ə vuranda eləyir deməli belə yazaq həcm bərabərdir 0,36 kub metr. Bu şəkildə deməli hər iki ölçünə uyğun ölçüləri və həcmi yazmış olduq. Baxaq indi 10-cu məsələyə. 10-cu məsələdə deyir ki, uzunluğu enindən 2 dəfə böyük olan düzbucaqlı şəklində kardonun künclərindən tərəfi 5 cm olan kvadratlar kəsilib çıxarıldı. Deməli, belə deyək, düzbucaqlı var. Düzbucaqlının deməli uzunluğu, bax, bu hissənin uzunluğu, məsələn, 2x-dirsa, eni də, yəni buradan burada x-dir. Çünki uzunluğu enindən deyir 2 dəfə böyük olan. Gəlin bunu üstdən çəkim. Aşağıda paralelepipedin üstünü örtməyək. Bura 2x, burada x. İndi nə deyir? Deyir ki, künclərindən tərəfi 5 cm olan kvadratlar kəsdilər. Bax, bunlar 4 dənə bu şəkildə kvadratlar kəsib çıxardıblar. Sonra kardondan qatlayıb yapışdırma yolu ilə paralelepiped formalı ağzaçıq qutu düzəltdilər. Bax, bu şəkildə bir qutu düzəldiblər. Qutunun həcminin 1500 kub santimetr olduğunu bilərək kardonun ilkin ölçülərini tapın. Belə deyək də, deməli, bax buradan bu hissənin uzunluğu 5-dir elə. Burada 5-dir, burada 5-dir. Bu ümumi uzunluğu isə 2x-dir. Bu 5 olan hissələri qatlayıblar da. 5 bu tərəfdən, 5 bu tərəfdən. Deməli, bizim düzbucaqlığının ümumi uzunluğundan 5 üstə gəl 5, 10 santimetr kəsiblər. Onda bu arada qalan hissənin uzunluğu olacaq 2x çıx 10. Bu arada qalan hissə bizim bu deməli paralelepiped formalı deməli qutunun uzunluğudur. Deməli bu hissə 2x çıx 10'dur. Eni nədir bəs? Eni də əvvəl bizim kardonun eni 10x idi. 5 buradan kəsdilər, yenə 5 buradan kəsdilər. 10 sm ümumi kəsdilər. Deməli, bu hissədə x çıx 10 olacaq. Hündürlüyü isə aydındır ki, 5-dir. Çünki bu qatlayıblarsa bunu, bu hündürlüyümüz olub da 5. Həcminə baxaq. Bu ölçülərin hasili bizim, deməli, bu qutunun həcmidir də. Yeni vurulsun, uzunluğu vurulsun, hündürlüyü. Və 1500-ə bərabərdir. Buradan bunları açıram. 2x-x-ə vuranda 2x kvadratı, 2x 10-a vuranda 20x, 10-u x-ə vuranda 10x, mənfi 10-u mənfi 10-a vuranda 100, 1500-ü də 5-ə bölürəm, eləyir 300. Və buradan 2x kvadratı, mənfi 20x çıx 10x, mənfi 30x, 300-ü də işarəsini dəyişib digər tərəfi keçirəndə 100 çıxılsın, 300 eləyir 200, bərabərdir 0-a. Hər tərəfi 2-yə bölək. X kvadratı çıx 15x, çıx 100, bərabərdir 0. Və diskriminantı həll edirəm. Diskriminant bərabərdir. 15-in kvadratı 225, çıxılsın 4 vurulsun, mənfi 100. Bu da eləyir 625. X1 nəyə bərabərdir? 15 plus 625-dən kök 25 çıxır, bölünsün 2-yə. 15-in üstünə 25, 40, 2-yə böləndə 20. X2-ni tapanda isə X2 mənfi ədəd eləyir, mənfi 5. Mənfi ola bilməz də X, çünki biz bu kardonun, kardondan kəsib götürmüşük, belə deyək də, daha doğrusu X-i biz nə götürmüşdük, kardonun enini götürmüşdük. Kardonun eni mənfi ola bilməz axı. Ona görə də X-in qiymətini tapdıq ki, X 20-dir. Bizdən kardonun ilkin ölçülərini istəyir. Bəli, kardonun ilkin ölçüləri nə qədər idi? X eni idi, 2x uzunuydu. Deməli, 20 eni idi, 2-ni də 20-yə vuranda 40 da uzunu. Bax, bu şəkildə 20-nin 40-adır, deməli, ilkin kardonun ölçüləri. Baxaq 11-ci məsələyə.
11. mesele deyir ki, hər dəfə eyni faiz olmaqla 2 dəfə aparılan ucuzlaşmadan sonra fotoaparatın qiyməti 300 manatdan 192 manata endi. Qiymətlər hər dəfə neçə faiz ucuzlaşıb? Fotoaparatın ilkin qiyməti 300 manatdır. Deyək ki, bir dəfə ucuzlaşdı, Y faiz ucuzlaşdı. Yəni 300-dən çıxırıq 300-ün Y faizini. Sıfırlar ixtisar gedir, olur 300 çıx i, 3 Y. Bu, birinci dəfə ucuzlaşmadan sonraki fotoaparatın yeni qiymətidir. İkinci dəfə fotoaparatın yeni qiyməti ucuzlaşır, yenə Y faiz. Və neçəyə bərabər olur? 192-yə. Yeni qiymət artıq 192 manata bərabərdir. Buradan bu tənliyi həll edirik. Deməli, ortaq məxrəc 100 gətirsək, ortaq məxrəc 100 gətirsək, 100-ü 300-ə vuranda deməli 30.000 çıxılsın, 300 Y çıxılsın, 300 Y, burada da həmçinin Y-ə vurub açıram, 300 Y. Qarşıda çıx olduğuna görə aradakı işarə artıq mötərizin açanda üstə gələ çevrilir. 3 Y-in kvadratı, yenə vurdum deyə kvadrat oldu. Bərabər deyil, 192-ni də 100-ə vuranda deməli 19.200. Buradan da 3Y kvadratı çıxılsın, 300Y çıxılsın, 300Y eləyir 600Y. 30.000-dən də çıxanda 192, daha doğrusu 19.200-ü, deməli nə qalır? 0, 0, 8, 9-dan 9, 0, 2-dən də 1, 1, bərabərdir 0-a. Hər tərəfi gəlin 3-ə bölək. 3, 6, 3600 və D1 ilə hesablayaq. 20-nin yarısı 10, kvadratı 100. Çıxılsın. Ay, üzr istəyirəm. Burada 600-dür. 300 üstə gəl. 300, 600. 3-ə də böləndə 200. Deməli, 20-nin yarısı 100. Kvadratı deməli 10.000 çıxılsın, 3600 bərabərdir 6400. Və buradan Y1 bərabərdir B-nin yarısı çıxılsın, 6400-dən kök çıxır 80, bərabərdir 20-yə. İkinci dəfə isə toplayıram. 100 üstə gəl 80 eləyir. Deməli 100 80. Biz görək hansını götürməliyik. İkisini də baxaq. Y-i biz ucuzlaşma götürmüşdük də. Y dəfə ucuzlaşmışdı. Aha, deməli onda 100 80 ola bilməzdi. Çünki ucuzlaşma olub axı. Nə qədərdir? 20% deməli ucuzlaşıbdır. Belə. Baxaq indi 12-ci məsələyə. 12-ci məsələdə deyir ki, ticarət mərkəzi avtomobil dayanacağı üçün ilkin nəzərdə tutduğu sahəni 2 qat artırmağı planlaşdırır. Bu məqsədlə sahənin ölçüləri şəkildə göstərildiyi kimi artırıldı. Dayanacaq yerinin ölçüləri neçə metr artırıldı? Tikili ölçüləri 50-nin 80 metr olan sahəni tutur. Belə, baxaq, ticarət mərkəzinin ölçüləri deməli 50-nin 80-adır. Əvvəlki avtomobil dayanacağı burada 30-un 20-yədir. Və x deməli bu tərəfə x artırıb, bu tərəfə də x artırıb və bu şəkildə deməli yeni bir dayanacaq sahəsi biraz da artırmış olur da. Deməli, burada bir şeye nəzərə yetiririk ki, deyir ki, avtomobil dayanacağı üçün ilkin nəzərdə tutulan sahəni 2 qat artırmağı planlaşdırır. İlkin nəzərdə tutulan sahə nə qədərdir? İlkin nəzərdə tutulan sahəni gəlin əvvəlcə hesablayaq. Deməli, bu ümumi, belə deyək, bu ümumi
Düzbucağının tərəfləri nə qədərdir? 50 üstəgəl 30, 80-ın 80 üstəgəl 20, 100-ədir. Biz bu əvvəlki avtomobil dayanacağının sahəsini bilmək üçün nə etməliyik? Ümumi bu ticarət mərkəzi ilə dayanacaq sahəsini, yəni ümumi bu çəkdiyim düzbucağının sahəsindən çıxıram. Bax, bu ticarət mərkəzinin sahəsidir. Ticarət mərkəzinin ölçüləri 50-nin 80-adır. Belə yazıq, ticarət mərkəzinin sahəsi 50 vur 80 eləyir nə qədər? 4000. Ümumi dayanacaqla bir yerdə sahə isə olur 100-ün 80-da. Elədir 8000. Deməli, avtomobil dayanacağı üçün nəzərdə tutulmuş, yəni əvvəl nəzərdə tutulmuş sahə nə qədər idi? Yəni əvvəlki dayanacaq yerinin sahəsi 4000 idi. Və biz bunu artıq deyir ki, 2 qat artırmağı planlaşdırır. 4000-in 2 qatı nə qədərdir? 4000-in 2 qatı eləyir 8000. Deməli, yeni dayanacağın, yəni belə yeni dayanacaq bu artırılandan sonra opşi bu dayanacağın sahəsi, bax bu opşi dayanacağın sahəsi, deməli 8000 olacaq. 8000 olacaq. İndi gəlin baxaq. X artırıldı da, elə. X artırıldı. Əvvəl bu hissə 100 idi. X də artırıldı, oldu 100 üstə gəlir qız. Burada X artırıldı. Əvvəl 80 idi. X də artırıldı, oldu 80 üstə gəl X. Onda dayanacaqla bir yerdə, yeni dayanacaqla bir yerdə ticarət mərkəzinin ümumi tutduğu sahə nə qədərdir? 80 üstə gəl X vurulsun 100 üstə gəl X-a. Və sahə neçəyə bərabərdir? Bu yeni dayanacağın, yəni yeni dayanacaqla köhnə dayanacağın sahələrinin ümumi sahəsi. Bu da ticarət mərkəzinin sahəsi. Toplasaq 8000 üstə gəl 4000 eləyir nə qədər? 12000. Deməli, o pişi yeni dayanacaqla bir yerdə ticarət mərkəzinin tutduğu sahə 12000 olacaq. Və bunu hesablayırıq. 8 vurub açıram. 80-də 108000 üstə gəl 80 x üstə gəl 100 x üstə gəl x kvadratı 12000 işarəsini dəyişib keçirdirəm digər tərəfə bərabərdir 0-a. Burdan olur x kvadratı üstə gəl 80 x-in üstünə 100 x gələndə 180 x 80000-dən 12000 çıxanda mənfi 4000 bərabərdir 0-a. Diskriminantı hesablayıram. D1-lə hesablayaq. 180-ın yarısı 90, 90-ın kvadratı 8100 üstə gəl 4000. Bərabərdir deməli 12100. Daha doğrusu 12100. Bu da x1 nəyə bərabərdir? X işarə ilə B-nin yarısı üstə gəl 12100-dən kök çıxır deməli 110 bərabərdir. Fərq eləyir 20. X2-ni tapmağa ehtiyac yoxdur. X2 mənfi eləyəcək. Mənfi 90 çıx 100. 110 eləyir. Mənfi 200. Bizə mənfi lazım deyil. X müsbətdir axı. Biz sahə artırırıq X qədər. 20. Deməli, artırdıq 20. Bizdən nəyə soruşurdu? Dayanacaq yerinin ölçüləri neçə metr artırıldı? Ha, deməli, 20 metr artırıldı. X-in qiyməti qədər artırılmışdı da X qədər artırılmışdı. Tapdıq ki, 20 metr artırıldı. Baxaq 13-cü məsələyə. 13-cü məsələdə deyir ki, 8A sinif şagirdləri bayram qabağı bir-birinə hədiyə olaraq bir kitab bağışladılar. Cəmi 380 kitab bağışlanmışsa, bu sinifdə neçə şagird var? Deməli, sinifdə tutaq ki, X şagird var. X şagird var. Deməli, hər şagird özünü çıxmaq şərti ilə digər şagirdlərin hərəsinə bir dənə kitab hədiyə eləyəcək də elə. Yəni, öz-özünə kitab vermir də. Özündən başqa digər hər şagirdə kitab verir. Onda hər şagird neçə dənə kitab vermiş olur? X çıx bir qədər. Onda ümumi cəmi neçə kitab verildiyini bilmək üçün sinifdəki ümumi şagirdlərin sayını vururuq. Hər şagird neçə kitab bağışlayıb? X çıx bir qədər. X çıx birə. Və cəmi 380-da bərabərdir. Buradan X-i tapıram. X kvadrata çıxılsın, X çıxılsın. 380-da keçirdirəm sol tərəfə və diskriminantı hesablayıram. 1 üstə gəl. 380-da 4-ə vuranda 1620, 1621.
32. Daha doğrusu 1500. 1521. X1 buradan beraberdir. 1 üstte gel. 1521'den kök çıxır 39. Böl 2. 1'in üstüne 39 gelene 40. 40'ı da 2'ye bölündü 20. İkinci X2'ni tapmağa ihtiyacı yoxdur. X2 mənfidir. Ona göre de götürmeyeceğin onu. Şagird sayı mənfi ola bilməz. 1 çıxılsın 39 bölü 2 edir. Mənfi 19 götürə bilməliyik. Deməli, cəmi sınıfda 20 şagird var. Baxaq 14-cü məsələyə. 14-cü məsələdə deyir ki, idmançı 10 metr hündürlükdə trampilindən suya tullanarkən, deməli, bax, bura olsun su, bu hissə su, bu hissənin də uzunluğu 10 metrdir. 10 metr hündürlükdə trampilindən. Bax, buradan tullanır suya. Tullanarkən T saniyədən sonra olduğu hündürlüyü tapmaq üçün h bərabərdir mənfi 5 t kvadratı üstə gəl 3 t üstə gəl 10 düsturundan istifadə olunur. Deməli, trampilindən tullanan idmançı neçə saniyədən sonra hovuza düşdüyünü tapmaq üçün. Bax, hovuza düşdü idmançı. Hansı hündürlükdə olmuş oldu hovuzuna? Sıfır hündürlükdə. Çünki artıq suyun içərisindədir. Ona göre de biz burada h'in yerine neçe yazmalıyıq? Sıfır yazmalıyıq. Çünkü burada h bu ne düsturudur? T saniyeden sonra su ile hansı hündürlükte olduğunu tapmak için bize verilmiş düsturda. Ve sıfır hündürlükte olacak da ona göre de bu düsturda h'in yerine sıfır yazarak t'nin neçe olduğunu tapırıq. Buradan diskriminant beraberdir. B kvadrat yani 3'ün kvadratı 9 çıxılsın 4AS. A mənfidir. Bu da eləyir 9 üstə gəl 200. Elədi 209. Buradan T1 nəyə bərabərdir? Mənfi 3 plus kök altı 209 bölünsün. Mənfi 5 vurulsun 2'ye. Eləyir mənfi 10 bu eləyir. Mənfi 3 üstə gəl. 209'dan kök təxminən nə qədər çıxır? 14'ün kvadratı 196, 15'in kvadratı 225'dir. 14 ile 15 arasında da təxminən 14 tam onda neçəsə belə deyək də. Təxminən elə 14 götürək də yuvarlaq rəqəmlər alacağını onda. Çünki təxminən 14 götürdük. Mənfi 3 üstü 14 gəldi 11. Mənfi 3'ün üstüne 14 gəldi 11 bölünsün mənfi 10. Elədi mənfi 1 tam onda 1. T2'ni tapsaq mənfi 3 çıxılsın kök altı 209 bölünsün mənfi 5 2 onu mənfi 10. Mənfi 10 sürətdə nə qalır? Mənfi 3 çıx 14. Bu da olacaq təxminən. Burada təqribən bərabər yazaq. Çünki təqribən 14 götürmüşük. Mənfi 3 ile 14 çıxanda mənfi 17. Mənfi 17'ni de 10'a böləndə 1 tam onda 7. Deməli, təqribən bunu götürə bilməliyik. Çünki saniyə mənfi ola bilməz. Təqribən deməli 1 tam onda 7 saniyə sonra idmançı deməli hovuza düşər. Belə uşaqlar, səhifə 68-dəki məsələlərin izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.